Bir dənə sözü məni yandırır Həzrət Əlinin. Deyir, cənazəni ki qoydu qabağına, baxdı, dedi ki, ya Rəsulallah, mən bu cənazə ilə nə edeyim? Uşaqlar məndən analarını istəyir. Mən onlara nə cavab verim? Mən bu cənazəni qəbrə necə aparım? Uşaqlardan necə ayırım? Götürdü, deyir, evdən çıxardır cənazəni. Küçədə deyir, Zeynəb, balaca eddə Zeynəb. Qaça-qaça gəldi, ağlaya-ağlaya deyir, zülmət gecə, ana gedirsən hansı mənzilə? Qal bu gecəni bizi ilə, gündüz barı düş yola. Ana gecə evə qayıdır hamı, sən hara gedirsən bizi tərk eləyib gecə vaxtı. Deyir, Zeynəbin bu ağlamağı məcbur elədi, Əli cənazəni qoydu yerə. Gəldi o balaca qızını qucağına aldı, nazın çəkdi. Dedi, qızım sən belə ağlasın, mən o bir uşaqları sakit eləyə bilmərəm. Anan Fatimə qardaşlarını sənə tapşırıb, baxma ki sən balacasan, onlara analıq sən eləməlisən. Mən dəfnin danışıram tarixdən, heç nə əlavə eləmək istəmirəm, heç nə. Tarix necə yazıb elə. Deyirlər, özü götürdü, qoydu xanım Zəhranı qəbrə. O qədər xanım arıqlamışdı, o qədər bədəni zəifləmişdi. Yerdən torpaq götürür, ovucu ilə tökür Həzrət Zəhranın cənazəsinin üstünə. Bir Əli əlini torpaqdan çəkəndə dünyanın qəmləri ona hücum elədi. Elə ki ayrıldı, əlini ayırdı torpaqdan, hiss elədi ki tək qalıb, adamsız qalıb. Fatiməsizliyi hiss elədi həmin məqamda. Deyir, birdən sel kimi gözündən yaş axmağa başladı. Elə bil Əliyə birdən indi təzdən çatdı ki, Fatiməni itirib. İş o qədər çətin idi ki, deyirlər, qəbrin yanında 2 rükət səbir namazı qıldı. Allahın səbir dağı özünə səbir istədi Allahdan. Üzün dolandırdı Peyğəmbərin qəbrinə. Ondan sonra dedi ki, heç nə demirəm ya Rasulallah. Qızımdan soruşarsan, səndən sonra başımıza nə oyun gətirirlər? Adamsız, tək, tənha qalan Əli özün saldı Fatimənin qəbrinin üstünə. Gördüm qəbri elə bastı bağrına.